Son dəqiqə, 34 min nəfərə şad xəbər Prezident Sərəncam imzaladı. Prezident İlham Əliyev Cəlləbad, Lənkəran, Masalı və Yardımlı rayonlarında əkin sahələrinin, suvarma suyu ilə təminatın yaxşılaşdırılması və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında Sərəncam imzalayıb. Publikas xəbər verir ki, Sərəncamla Cəlləbad, Lənkəran, Masalı və Yardımlı rayonları əhalisi 33.550 nəfər olan 12 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma su ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 12 ədəd su artesian quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu, investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.8.8-ci yarımbəndində göstərilmiş məbləğin 840 min manata Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılıb.